Sual verir ki, naməhrəmə toxunmaq dəstəmazı pozur? Yox, dəstəmazı pozmur. Doğru olan budur ki, e, yəni təbii ki, naməhrəmə toxunmaq icazəli deyil. Baxın, ona görə bir şey deyim. Bu sualda bir xəta var. Onu kim deyə? Bax deyir, sual belədir ki, naməhrəmə toxunmaq dəstəmazı pozurmu? Yox, yo, ondan gedir. Sırf dəstəmazla əlaqəli burada bir dənə xəta var. Yəni fəhm xətası. Dəstəmazı poza. E, niyə görə deyirəm fəhm xətası? Çünki adətən dəstə sual belə gəlir. Biraz da sualı asanlaşdırım. Yəni sual niyə belə verilmədi ki? Qadına toxunmaq dəstəmazı pozur ya yox? Sual belə verilir ki, naməhrəmə toxunmaq dəstəmazı pozurmu? Yəni bu sualdan belə çıxır ki, deməli kişi yoldaşına toxunsa Deməli bu mövzuyə girmir. Mütləq naməhrəmə toxunmalısan ki, bu mövzu açılsın. Yox. Alimlər məsələn belə müzakirə eləməyiblər. Alimlər ümumiyyətlə bunu müzakirə eləməyiblər. Çünki naməhrəmə toxunmaq ümumiyyətlə olmaz. Qalmış tikə ilə müzakirə edəsən ki, dəstəmaz pozulur ya yox. Yəni fıqhi bir mövzu olaraq bu sualı verəndə qardaşlar da bu xətanı edirlər. Çox rastımıza gəlir. Naməhrəmə nam deyir toxunmaq dəstəmazı pozur. Yox, o sual belə düz deyil. Fıqı bir mövzu olaraq sual belədir. Qadına toxunmaq, kişi məsələn. Qadına toxunsa, dəstəmaz pozulur ya yox? Vəssalam, məsələ budur. Və burda da əsl olan qadına toxunmaq deyəndə öz yoldaşı nəzərdə tutulur. Nəzər ki, ayədə gəlir ki, "Avlaməstu min nisə." Dəstəmaz ayəsində. Və ya qadınlara toxunmasaz. Yəni öz yoldaşınıza. Höcrəy İmam Şafi rəhməhullah bu ayənin zahirindən bu qənaətə gəlib ki, kişi öz yoldaşına əli dəsə dəstəmaz pozulur. Öz yoldaşına. Doğru olan budur ki, inşallah pozulmur. Bu ayədəki əvla məstumun nisə qadınlara toxunsaz, İbn Abbas rədiyallahu anhuma o ayənin təfsirində deyir ki, lə məsəfəli qarşılıqlı toxunmağa deyilir. Yəni əlaqədə olmaq. Yəni ələ -əl toxunmaq yox. Onu qara aşanımızdan. Ravatollun da hədisdə də gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm aşanımızı öpürdü və dəstəmazını yeniləmədən gedib namazda imam dururdu. Çəkib ersiz ayəyə. Hədisə Hamzə xəninin də yoldaşı vardı da gəlir. Müzakirə mövzusu budur. Bizdə isə sualı belə verirlər. Naməhrəmə toxunmaq dəstəmazı pozurmu? Cavab 1 Naməhremət toxunmaq haram da olmaz. 2 dəstəmazı pozur.